Dostlar, belə bir Mercedesimiz var. Antiblik, patpresla, mokra, asfalt rəngdə. Çox gözəl bir şeydir. Şəkili var bizim operator, o TikTok-a çəkəndə. Deyir ki, içinə minmişəm, deyir, düşmək istəmirəm. İçinə minmişəm, deyir, düşmək istəmirəm. Dedim, düşmə də, otur içində. Niyə düşüb sana şəkili? Gəl otur da. Qaçma, görüb, bura gəl. Şəkiliyə bak, qaçdı, gəl. Gəl, görün bura. Otur da, düşmək istəmirəm, deyir. Dediyinə əməl bir-birini tutmur. Həmişə Mercedes görəndə bir şey yadıma düşür. Deməli, məşhur bir avtomobil sahəsində olan bir insan var. Çıxıb bir gün radio verişi apar şeyə, radio verişə çıxıb. Məsələn, məndə də bir nömrələr çoxdur da, telefon nömrələri. SMS göndərdim ki radioya. Bəs filankəs müəllim, doğru durmur ki, ilk dəfə Azərbaycanda Mercedes-i sizin babanız gətirir. Deyəm, al tutdu. Sən də bir gülmə tutun məndən, hə. Belə. Dostlar, baxırıq Mercedes-imizə. Ümumi olaraq. Doğrudan, mən də əyləşim görüm, o düşmək istəmir deyirlər. Qardaş, minən deyir, düşmək istəmirəm. Sonra qorxuram, oturaram, mən də düşmək istəmirəm. Bir oturaq, görək. Ya Allah, oh! Qəşəkdir, qəşəkdir. Prosta qiyməti... Qiyməti neçə yədir, baxaq, deməli. Deməli, qiyməti... Qiymət 2014-dür, yürüş 267 mindir, mühərrik 2.2 dizeldir, qiyməti 21 min dollar. 21 min dollarımız da eləyir. Manat ilə nə eləyir? Bıraq 1.7. 35.700 manatadır. 35.700 manata 2.2 dizel, bir belə bir Mercedes. Yəni, kimisi deyəcə bahadır, kimisi deyəcə ucuzdur, amma bunun öz alıcıları var. Amma şəkilim niyə belə deyir ki, düşmək istəmirəm, mənə çatmaz. Çünki rahat maşındır, amma bax, yenə qapını açıq qoydum. Məsələn, hər maşını çəkəndə hər açdığımızı açıq qoyuram. Görəm, dalımca maşını yəsi bağlaya-bağlaya gəzir qapını. Bağlayaq. Maraqlanan dostlarımız 055-834-3405 nömrəmizlə əlaqə saxlaya bilər. Bir də bunun qapı səsinə baxaq. Şəkil səsi var idi, işitəcə indi. Deməli, TikTokda mərkəzdə kommentari yazanda foto çəkmiş kimi səs çıxır. Təsəvvür, o gün dövlət qurumlarının birindəyəm, əlində belə tutmuşam. Bitdən birə indi kommentari yazdı, ya gəldi, dəyişə də bilmirəm. Şaşaq eləyən kimi hamısı idarədə belə baxdı ki, jurnalist adam 100% bizim şəklimizi çəkdi. Axır, bu, mənə bir gün işə salacaq da bu TikTokun o şeyi, mesaj gəlməyi. Belə dostlar, maşınımız budur. Maraqlanan şəxslər bu avtomobilə Bakı şəhərində baxa bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Tez bazar keçək növbəti maşınımıza.